Birleşmiş Millətlər Təşkilatı Baş Katibinin Əfqanıstan üzrə Xüsusi Nümayəndəsinin müavini Azərbaycanlı Ramiz Ələkbərov BBC telekanalına Əfqanıstanda yaşananları şərh edib. Həm yerlimiz Əfqanıstanın hazırda hər bir şeyə ehtiyacının daha çox olduğunu vurğulayıb. Ramiz Ələkbərov qeyd edib ki, Birləşmiş Millətlər Təşkilatında xidmət etdiyi 27 il ərzində Əfqanıstanda gördükləri ən pis böhranlardan biridir və böhran daha da dərinləşə biləcək potensiala sahibdir. BBC-nin müxbiri Yojita Lamayenin nəyə görə bütün dünya Əfqanıstanda baş verənlərə köçlənməlidir sualını isə cavabında Afğanistan əhəmiylidir. Afğanistan bütün dünya üçün böyük əhəmiyyət kəsb edir. Dünya təhlükəsizliyi üçün çox əhəmiylidir. Bunu unutmayın və bunun sizin üçün problem olmadığını düşünməyin. deyə Ramiz Ələkbərov bildirib. It's one of the worst crises we have seen and it has a potential to get it ki dəki Ramiz Ələkbərov hazırda Birləşmiş Millətlər Təşkilatı Baş katibinin Əfqanıstan üzrə xüsusi nümayəndəsinin müavini, təşkilatın rezident və humanitar koordinatoru vəzifəsində çalışır. Xatırladaq ki, Birləşmiş Millətlər Təşkilatı Əfqanıstandakı hazırki vəziyyəti humanitar fəciələ vərad adlandırıb. Qurum Əfqanıstan əhalisinin yarıdan çoxunun sadəcə sağ qalmaq üçün təcili yardıma ehtiyacı olduğunu bəyan edib.